Salam bir daha uşaqlar, qonaqlarımıza xoş gəlmisiniz. Deməli uşaqlar, bugün biz sizinlə riyaziyyatdan tamamilə yeni bir bölməyə başlayırıq. Bölməmiz deməli kəsirlər və ölçmə bölməsidir. Kəsirlərlə biz sizinlə artıq 3-cü sinifdən tanışıq, düzdür? Üçüncü sinifdə biz onlayn dərslərdə kəsirlər barəsində sizinlə məlumatlayıq. Bugün isə daha əyani şəkildə, daha geniş şəkildə sizlə kəsirlər haqqında məlumat alacaq. Kəsirlər. Uşaqlar, ekrana diqqət. Ekranda nə görürük? Alma. Bir bütöv şəkildə alma, bir isə hər ortada yarıya bölünmüş şəkildə alma. Riyaziyyatda bir bütövü rəqəmlə asanlıqla işarə etmək olur, düzdür? Bir almadırsa rəqəmlə yazılıb bir alma, düzdür? Və yaxud da iki idisə iki alma, üçdürsə üç tamdırsa üç alma. Amma tən ortadan yarıya bölünmüş almanı bəs görəsəm riyaziyyatda necə ifadə etmək olar? Yarıya bölünmüş almanı və yaxud da dörd dilimə, üç dilimə bölünmüş almanı. Bax, bugünkü dərsimizdə biz bunun haqqında öyrənəcəyik. Aha, ekrana baxırıq. Ekranda iki düzbucaqlı görünür. Sualımız belədir. Düzbucaqlının üçdə bir hissəsi rənglidir. Fikrini sizcə. Hansı düzbucaqlıya aid etmək olar? A variantına, yoxsa B variantına? Aydan? A variantına mənim. Niyə? Çünki B variantında kvadratlar bərabər hissəyə bölünmək. Amma A variantında isə kublar bərabər hissəyə bölünmək. Bəli, tamamilə doğrudur. A variantındakı düzbucaqlı görsün uşaqlar, hər ikisi 3 hissəyə bölünür. Sadəcə olaraq, A variantında tam bərabər hissəyə bölünür düzbucaqlı. Amma B variantına baxsanız, birinci hissə biraz kiçikdir, ikinci birincidən biraz böyükdür. Üçüncü isə ikincidən biraz böyükdür. Ona görə bunu biz kəsirlə heç cür ifadə edə bilmərik. Ancaq A variantını ifadə etmək olar. Sonra lövhədə nə görür, nə cədvəlidir bu? Bir böl cədvəli. Biz sizinlə bununla tanışıq. Gəlin görək uşaqlar, biz kəsirlər haqqında üçüncü sinifdən hələ nələri bilirdik? Ərtorul. Surət, kəsir xətti, məxrəc. Sağ ol, bəli. Biz hələ üçüncü sinifdə kəsir deyəndə surət, kəsir xətti, məxrəc. Bax, bu anlaşılar barəsində məlumatlayıq. Yaxşı. Bəs kəsir haqqında daha nələri bilmək istəyirik? Aylin? Kəsirin tarixini. Kəsirin tarixini, yaxşıdır, bəli. Görək kəsir. Kəsirin tarixi. Başqa? Kəsirin mənası. Nədir? Aha, kəsirin, bəli, kəsir nə bildirir? Kəsirin mənası nədir? Sonra? Tamın hissələrini. Aha, tamın hissələrini, elə bugünkü mövzumuz. Aha, bax, elə bugünkü dərsimizdə də bu suallarınıza cavab tapacaq. Yaxşı, ən sonda isə qaydarıq, öyrəndim bölməsini doldurarıq. İndi diqqət ekrana. Uşaqlar, düzbucaqlıya baxırıq şəkildə. Yadınızda saxlayın uşaqlar. Kəsir nədir? Kəsir tamın bir və ya bir neçə hissəyə bərabər bölünməsidir. Kəsir tamın bir və ya bir neçə bərabər hissəsidir. Şəkildəki düzbucaqlıya diqqət getiririk. Neçə hissəyə bölünür? 6 hissəyə bölünür. Düzbucaqlının neçə hissəsi sarı rəqlidir, Məhəmməd? 1 Ay, sağ ol. Bəs onun bir hissəsi, baxın, 6 hissəyə bölünür, bir hissəsi sarı rəqlidir. Onu biz kəsirlər necə ifadə edərik cəmlə? 8-dən 1 hissə. 8-dən neçə hissəyə ayrılır? 6-dan 1 hissəsi nədir? Sarıdır. Bəs qırmızı hissə, Mürvət ova? Qırmızı hissəsə 6-da 5. Ay, sağ ol. 6-dan 5 hissəsi isə qırmızı rənglənir. Baxın, kəsirimiz alındı. İndi gəlin görək, aşağıda yazdığımız ədəd necə adlanır? Məxrəc adlanır. Məxrəc, uşaqlar, düzbucaqlının neçə bərabər hissəyə bölünməsidir. Yadınızda qalsın. Yəni, 6 niyə yazmışım məxrəcə? Düzbucaqlı 6 bərabər hissəyə bölünüb. Surəti isə, baxın, burada da yazılıb. Bərabər sarı hissələrin sayı göstərir. Yəni, bərabər bölünmüş düzbucaqlıdan neçə hissə ayrılır, neçə hissəsi seçilir.
Aşa düşdünüz? Bəli. İndi deməli, surət nə oldu? Kimdiyə? Kəsrin surəti, Mürvətova deyil. Bərabər bölünmüş hissələrdən neçəsinin götürüldüyünü bilirik. Ay, sağ ol. Məxrəc? Məxrəc nə oldu? Məxrəc. Ərtuğru? Tamın, vahidin neçə bərabər hissəyə bölünmüyü bilirik. Tamdır, bütövdür, vahiddir. Neçə bərabər hissəyə bölünür? Altı. Surətdə isə neçə hissə götürülüb, seçilib, onu göstərir. Kəsrin tarixi haqqında maraqlı məlumatlar öyrənmək istəyirik. Mən keçən dərsinizdə demişdim, biraz araşdırma aparın kəsrin tarixi haqqında. Kim hazırlayıb araşdırın? Dur, Ərtuğrul. Kəsr termininin yaranması haqqında müxtəlif fikirlər vardır. Bəzi mənbələr göstərir ki, kəsr sözü sınıq xətt sözünün sonradan dəyişdirilmiş formasıdır. Aha. Avropada orta əsrlərdə tətbiq olunan sınıq termini Əl-Xarəzminin hesab kitabından götürülmüşdür. Hı-hı. Bu termin kəsr termininin əvəzində işlədilirdi və ərəbcə kəsərə sözündən alınmışdır. Azərbaycan dilində isə kəsr sözü, yəni birdən az olduğu kimi ifadələri daşıyır. Asan, deməli, kəsr sözü əslində kəsərə sözündən götürülüb. Aylin, buyur, sən nə araşdırmışsan? Kəsrlər ilk dəfə qədim şərqdə insanların ovladıqları ovu əldə etdikləri qənimətlərin bölüşdürülməsi zamanı məhz bu əsrdə yaşayan müdrik insanlar tərəfindən yarandı. Qədim Misirdə əsasən ilk zamanlarda surətində bir duran 2-də 1, 3-də 1, 28-də 1, qədim Babilistanda isə məxrəcində bir duran kəsirlərdən istifadə edilirdi. Görürsünüz kəsirin uşaqlar tarixi hansı keçmişə dayanır? Deməli, mənim də belə bir maraqlı məlumatım var. Kəsr anlayışı, uşaqlar, hələ eramızdan 2500 il əvvəl qədim Babilistanlılara məlum idi. Mixi yazılarında surəti vahid, yəni bir, məxrəci isə 60-ın qüvvətləri olan kəsrlərə rast gəlinir. Orta əsrlərə qədər ancaq surəti vahid olan kəsrlərə baxılırdı. İstisna olaraq ancaq kəsr hesab edilirdi. Kəsrlərin yazılışı və onlar üzərində əməllər də müxtəlif dövrlərdə müxtəlif üsullarla edilmişdir. Baxın, qədim daş üzərində həmin o kəsrə aid maraqlı məlumatların qalıntıları. Davam edək. İndi gəlin, qrup işinə başlayaq kəsrlər haqqında. Mən qrup liderlərini dəvət edirəm. Gəl uşaqlar, liderlər. Hər qrupun lideri gəlsin. Rəngli qardaşlarımız yəqin stol üstündədir. Deməli, qrup işlərimiz buradadır. İndi əyləşin masanıza, açın qrup işlərini. Görəməzdən bölsə, sizdən belə bir xahişim var. Bax, əlimdə rəngli dairələri görürsünüz, əyləşin. Hər masaya bir belə rəngli hazırlanmış dairə verəcəm, uşaqlar. Dairənin arxasında mənə diqqət edirsinizdən gözləntiləriniz nədir? Onu yazırsınız, bir nəfər yazıb, gətirib asırsınız bizim gözləntilər ağacımızdan. Yaşı? Liderlər, məlumatı açın, qrup işini açın. Buyurun. Dərsdən, bugünkü dərsdən gözləntiniz nədir? Başa düşmədim.
hamı yerine eləşsin. Tam sakitliyim. Əllər partada. Cəl. Tapşırıqlarınız. Birinci tapşırıq. Buradan oku. Birinci tapşırıqda kəsirləri dairələrin uyğun hissələrini rəngləmək və göstərin. Burada 2-də 1 hissədir. Bəli, sakin. Burada yuxarıda bir həmişə bildiyimiz kimi surətdir. Deməli, surət verilsə bir hissəsini rəngləyirik. Yəni, bir hissə dairə 2 yerə bölünür. Bir hissəsini rəngləyirik. Aha, sonra... İkinci tapşırıq, yox, ikinci tapşırıqa keçid al. Şəkilə görə sol işarəsinin yerinə hissələrinə uyğun ədəd və kəsri yazın. Aha. Burada deyir 3 bərabər hissəyə bölünüb. Neçəsi deməli bərabər hissəyə 3 yazırıq. Aha. Neçəsi rəngli hissədir? 1 hissəsi. Hı-hı. Yazırıq bura 1. Kəsir 3-də 1. 1 surət, 3 məxrəc. Ay, sağ ol. 3. Verilən hissələri əşya qrupu üzərində şəkil çəkməklə və uyğun kəsri yazmaqla göstərin. Burada deyir 7 şardan 4-ü sarı rənglədir. Biz 7 şart çəkməliyik və onun 4-ünü sarı rəngləməliyik. Burada kəsir 7-də 4. Afərin. Bu isə bu nə idi? Bu. Hı-hı. Birinci. 2 bərabər hissəyə bölünmüş düzbucaqlının yarısını qırmızı rəngləmisiniz. Aha. 4 bərabər hissəyə bölünmüş düzbucaqlının 4-də 3-ünü mavi. Aha, 4-dən 3-ünü mavi rəngləmisiniz. 3 bərabər hissəyə bölünmüş düzbucaqlının 3-də 2-si narıncı. Aha, doğrudur. 5 bərabər hissəyə bölünmüş dairənin 5-də 4-ünü. Bəli. 5-dən 4-ü rəngləyin. 10 bərabər hissəyə bölünmüş dairənin 10-da 3-ünü rəngləyin. Tamamilə doğrudur. Deməli, kəsir qrupu bütün işləri vaxtında və düzgün yerinə yetirib. Təqdim edək. Bir az uşaqdan danış. Dairələrin uyğun hissələrini rəngləməklə göstərir. Dairəmizdə 4 bərabər hissəyə bölünmüşdür. Hı-hı. Və burada 3 hissəsi bildiyimiz kimi surətdir. Yəni 4 bərabər bölünmüş hissələrdən 3-ünü rəngləyəcəyik. Şəklə görə sual işarəsinin yerinə hissələrə uyğun ədədi və kəsri yazın. Kvadratda 5 bərabər hissəyə bölünmüşdür. 4 bərabər hissəyə bölünmüşdür. 3 hissəsi rənglənmişdir, kəsri də 4-də 3-dür. Deyir, 8 ulduzun 5-ini qırmızı rəngli. 8 dənə ulduz çəkilir, onlardan 5-ini rəngləyirik. Kəsri necə olacaq rənglənmiş hissə? 8-də 5. Ay, sağ ol. Aha, bu da... 2 bərabər hissəyə bölünmüş düzbucaqların yarısını qırmızı. 2 bərabər hissəyə bölünüb, yarısını deyirsə, yəni 1 hissəsini qırmızı rəngləyirik. Doğrudur, sonra... 4 bərabər hissəyə bölünmüş düzbucaqların 4-də 3-ünü mavi. 4 bərabər hissəyə bölünmüşdür, yəni 4-də 3-ünü mavi rəngləyirik. 3 bərabər hissəyə bölünmüş düzbucaqların 3-də 2-sini narıncı. 3 bərabər hissəyə bölünüb, 2-sini narıncı rəngləyirik. Aha, doğrudur. 6 bərabər hissəyə bölünmüş düzbucaqların 6-da 4 hissəsini yaşıl. 6 hissəyə bölünüb, 4-ünü yaşıl rəngləyirik. Doğrudur. 5 bərabər hissəyə bölünmüş dairənin 5-də 4 hissəsi sarı. 5 bərabər hissəyə bölünüb, 4-ünü sarı rəngləyirik. 10 bərabər hissəyə bölünmüş dairənin 10-da 3 hissəsini qəhvərəngləyirik. 10 hissəyə bölünüb, 3-ünü də qəhvərəngləyirik. Tamamilə doğrudur. Çox sağ olun. Nədir birinci tapşırığınız? Kəsirlər dairələrin uyğun hissələrini rəngləməklə göstərin. Birinci dairəmizdə 8 bərabər hissədən ibarətdir. 6 hissəsini rəngləyirik. İkinci dairəmizdə isə 5 bərabər hissəyə bölünüb. Onun 4-ünü rəngləyirik. Doğrudur. Üçüncüdə isə 9 bərabər hissəyə bölünmüşdür və o 3 bərabər hissəyi də rəngləyirik. Aha. Dördüncü dairədə isə 10 bərabər hissəyə bölünüb, onun 4-ünü rəngləyirik. Aha, doğrudur. Keç bu biri tapşırığa. 2. Şəklə 5 üzdən 3-ünü gülərüzdür. Yəni 5 dənə 5 bərabər üzdür. Onlardan 3-ünü güləriz. 2-sini isə gülməyimiz. Aha, 500. Bunu da saymısınız. Bu onu deyil, axı bunun özünü çəkməlisiniz. Bax, 4-ünü çəkmisiniz. 4 üst çəkmişsiniz. Fikir ver. Bu slaydın öz üstündə var idi. Siz 4 smiley çəkmişsiniz. 5-dən olmalı idi.
Oldu? Bəli. Bu tapşırıq da eyni, o biri kimi. Hı-hı. Deməli, birinci də oxu. 1-2 bərabər hissəyə bölünmüş düzbucaqlının yarısını qırmızı. Aha. Yəni, müəllimə burada 2 bərabər hissəyə bölünüb, onun yarısını, yəni birini qırmızı rəngdə rəngləyir. İkinci, 4 bərabər hissəyə bölünmüş düzbucaqlının 4-də 3-ü mavi. Yəni, 4 hissəsi, 4 bərabər hissəsi var, onun 3-ünü rəngləyirik. Bəli. Bu nədir? Bu 3 hissəyə bölünmüş. Aha. 3 bərabər hissəyə bölünmüş düzbucaqlının 3-dən 2-si narıncı. Doğrudur. Yəni mən 3 bərabər hissəyə bölünüb ondan 2-sini rəngləməliyik. Bəli, doğrudur. 6 bərabər hissəyə bölünmüş düzbucaqlının altında 4 hissəsini yaşıl. Yəni 6 hissədən ibarətdir. Onun 4-ünü rəngləyirik. Aha, doğrudur. Siz də doğru işləmişsiniz. Bir dənə burada gülən üst smiley-in birini əskik çəkmişsiniz. Yaxşı, sonra növbəti qrupumuz. Başla. Birincidə yazmış ki, kəsirləri dairələrin uyğun hissələrini rəngləməklə göstərək. Birincidə 10 bərabər hissəyə bölünmüşdür. 10-da 7 yazır. Demək ki, bu 10 dənə 10 bərabər hissədən 7-sini rəngləməliyik. İkincidə 7 bərabər hissədir. 7-də 2 yazır. Demək ki, onun 2-sini rəngləməliyik. Burada 6 bərabər hissə var. Mütləq bərabər sözü vurğulanmalıdır. 6-da 1 yazır. Burada 1 yazdığına görə buradan 1-ni rəngləyirik. Doğrudur. 5-də 1. Burada 5 dənə bərabər hissə var. 5-də 1 yazırsa buradan 1-ini rəngləyirik. Bəli. 8-də 3. Burada 8 bərabər hissə var. 8-də 3 yazır. Demək ki, buradan 3-ünü rəngləməliyik. Bəs bu nədir belə? 0 yazmışsınız. 2 hissəyə. Şəklə görə sol işarələrin yerinə hissələrə uyğun ədədi və kəsri yazır. Burada rəngləmiş hissə yox idi? Yox idi. Burada bərabər hissə yazır və 2 bərabər hissə var. Amma rəngləmiş. Bəli, ona görə 0 rəngli hissə yazırsınız. Doğrudur. Sonra burada verilən hissələri əşya qrupu üzərində şəkil çəkməklə və uyğun kəsri yazmaqla göstərin. Neçə almadı? 11 almadan 3-ü yaşıldır. Bəli. 11. Kəsirdən göstərəndə 11-dir. Ay, sağ ol. Afərin. Çox sağ olun. Sonra hansı qrup qaldı? Siz qaldınız. Danış. Birincidə, kəsirləri dairəyə uyğun hissələri rəngləməklə göstərin. Burada kvadratda 12 bərabər hissə var. Və deyək ki, 5-i rəngləmək lazımdır. Rəngləmişsiniz. Rəngləmişik. Ondan sonra burada 9 bərabər kvadrat var. Aha. Və deyək ki, bunların 3-ünə rəngləmək lazımdır. Aha, doğrudur. Ondan sonra deyək ki, burada 8, 3, 3 8 bərabər 3 bucaq var. 6-sı nəyə lazımdır? 6-sı nəyə lazımdır? Doğrudur. Ondan sonra burada 7 bərabər 3 bucaq var. Deyək 2-sı nəyə lazımdır? Rəngləmişik. 3 bucaq yox, figur 7 hissəyə bölünür bərabər hissə. Figur 4 bərabər hissəyə bölünür. Və deyək bu 3 hissəsində. Yaxşı, keç buna, keç buna. Bunu yazmışsınız, sonra pozmuşsunuz. Niyə? Burada olmalıydı. Burada 6 olmalıydı. Neçə hissəyə bölünür dairə? 6 bərabər hissəyə. Neçəsi? 0. Heçsi rəngləməyib. Sonra kəsirdə 6-da 0 olmalıdır. 6-da 0 yazılmır o cür. Sonra 10 yataqdan. 10 yataq. Deyir ki, verilən hissələrdən əşyə qrupunun üzərində şəkil çəkmək yolu uyğun kəsri yazmaqla göstərin. Burada deyək ki, 10 yarpaqdan 5-i sarıdır. 10 yarpaq çəkmişsiniz. 10 yarpaq çəkmişik, 5-i rəngləmişik. Ondan sonra da burada da deyək ki, 2 bərabər hissəyə bölünmüş düzbucaqların yarısını 2 hissəyə bölünən yarısını qırmızı. Bəs siz niyə bənövşə eləmişsiniz? Orada vurğuluyor ki, qırmızı. Sonra? Ondan sonra 4 bərabər hissəyə bölünmüş düzbucaqlar 4-də 3-ünü mavi. Yaxşı, oldu.
Oldu. Sizin işiniz yarım çıldı. Deməli uşaqlar, gəlin indi qrup liderlərinə bir sual verəcəm. Sən oradan 8-dən 3 hissəsini, 3 dilimi götür. Biraz kənar dayanıb gör. Düzəldim onu. Onu toku düzəl. Tam tam. 8 dilimə bölünmüşdü. 8 bərabər dilimə bölünmüşdü. Ailin 3 hissəsini götürdü. İndi Ailin onu kəsirdə necə yazarsan? 8 bərabər hissəyə bölünüb 3-ü götürülür. Kəsirdə necə yazılacaq? Aha. Ay, sağ ol, afərin. İndi qoy yerinə dilə bölünüb. 8 bərabər hissəyə bölünür. Ay, sağ ol. İndi sən oradan 8-dən 4 hissəsini götür. Aha. Buradan götürək. Aha. 3. Birini də götürək. Ay, sağ ol. İndi buna uyğun kəsri yaz. 8-də 4. Ay, sağ ol. 8-dən 4. Bəs neçə hissəsi qaldı? 8-də 4. Aha, deməli tən yarısı götürülüb, tən yarısı qalır. Afərin uşaqlar, keçin əyləşin. Əməkdaşlığınız yaxşıydı sizin. Sizdə 30 xal. Deməli, bugün qrup işində kəsir və hissə qrupu qalib gəldi. Alqışlayaq. 8 fiqurdan neçəsi, 3 bucaqlar daha doğrusu bu fiqurların neçə hissəsini təşkil edir? 8-də neçə? 8-də 3. Afərin. Sonra Əkbər qalsın. Bəs dairələr bu fiqurların neçə hissəsini təşkil edir? Dairələr 8-də 2. Afərin, əyləş. Mehri qalsın. Bəs kvadratlar, buradakı fiqurların neçə hissəsini təşkil edir? 8-də 3. 8-dən 3 hissəsi isə kvadratlardır. Aha, sonra İndi uşaqlar, dərsliyimizi açırıq. Dərsliyimizdəki tapşırıqlar. Uşaqlar, deməli, bayaqları mən bu birinci tapşırığı sizə qrup işi kimi paylamışdım, vermişdim. Bunu hamımız işləmişik. İkinci tapşırığa dərsliyinizdə də baxın, əməklə deyil, göstərir. Məsələn, bax bu dairədir. Dörddə bir kəsrini burada necə göstərərsən? Dairəmiz neçə hissəyə bölünür? Dörd hissəyə. Aha. Bir hissəsini rəyləməklə. Nə oldu? 4-də 1. Aha. Neçə hissəyə bölünür? 8. 8 hissəyə. Sən 8-dən 7-sini göstər burada. Necə rəyləyərsən? 8 bərabər hissəyə bölünür. Aha. Biraz gəl dur. Səkkizdən 7 hissəsi tam rəyləndi. Əyləş. Uşaqlar, burada şırıqdır. Deməli, hər bir kəsrin düz bucağının uyğun hissələrini rəyləməklə göstərir. Hər kəsrə uyğun düz bucağını çəkəcəksiniz və ona uyğun da hissəni rəyləyəcəksiniz. Tapşırıq 3, səhifə 66, tapşırıq 5-də. Bir də sizə uşaqlar, yaradıcı tətbiq etmə tapşırığı verəcəm evə. Plastik belə boşqablar götürəcəksiniz. Satışda olur. Deməli, uyğun kəsrin hissələrini rəyləməklə ortasını, bax, bu cür hissələrə ayırmaqla bu cür tətbiq etmə tapşırığı verirəm sizə. Ümumiyyətlə, kəsrə həyatımızın hər sahəsində rast gəlir. İnsanın ömrü də müəyyən hissələrdən ibarətdir. Körpəlik çağımız, gənclik çağımız, qocalıq, yaşlılıq çağımız, qocalıq, ağıllıq çağımız, düzdür. Həftənin günləri də müəyyən hissələrə bölünür. Günümüzün özü səhər, günorta, gündüz, axşam, gecə hissələrinə bölünür. İndi görün, Tolstoy necə gözəl bənzətmə edir. Qulaq asın. Deyir ki, insan kəsrə bənzəyir. İnsanı kəsrə bənzədir. Surət, onun həqiqətdə necə olması, məxrəc isə onun özü barədə nə düşünməsidir. Məxrəc böyüdükcə, kəsr də kiçilir. Nə deməkdir uşaqlar? Yəni, insan özü haqqında nə qədər yüksək fikirdə olarsa, o digərlərin gözündə bir o qədər kiçiləcək. Yəni, necə olmaq lazımdır? Çalışmaq lazımdır, sadə olmaq, özümüzdən çox razı olmamaq. Bax, ona görə, görün, necə gözəl bənzətmə edir. Yəni, məxrəz böyüdükcə insan, yəni kəsr də kiçilir. Sonda onu demək istəyirəm ki,
Her şeyi hisselere ayırmak olar. Her bir şeyi. Ama unutmayın ki, vətən deyilən məhdumu heç bir hissəyə ayırmaq olmaz. O Mahmuda da deyir ki, ömürdən pay verənlər, amma vətəndən pay olmayır. Azərbaycanımız həmişə belə birçok olsun, tam olsun, onun nə surəti olsun, nə məhrəci olsun, nə kəsiri, nə hissəsi. Yaşasın, var olsun, bax belə bütün azad Azərbaycan. Dersimizin sonunda gəlin görək bu qərarlar ağacından nələr yazmışdınız siz? Maraqlıdır. Yazırlar ki, qonaqlarımız bizdən razı qalsınlar. Gözləntiləri onlardı. Mən onu bir də unutdum deməyə 3 nəfər iştirak edə bilərsə. Hamı burada da 3 nəfər üzrlü səbəbdən xəstədilər. Sonra kəsrin mənasını öyrənmək, tədbir maraqlı keçsin. Sonra kəsirləri müqayisə etmək, onu gələn dərsimizdə keçəcəyik. Mən gözəl olmasına inanıram, inşallah qonaqlarımız bəyənər və kəsir haqqında çoxlu şey öyrənərik. Mənim gözləntim budur ki, bizim dərsimizi Gülnar müəllimə və Latiyalla müəllimə bəyənəcək və kəsirlər haqqında daha geniş məlumatlarımız olacaq.